Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Müğənni Günel Zeynalova sosial media hesabında yeni fotoğrafların sevənləri ilə paylaşıb. Onun fotoğrafları izləyicilər tərəfindən diqqət çəkməyi bacarıb. Günel Zeynalovanın Türkiyədən olan izləyiciləri buraları alev aldı. Buralar yıkılıyor şərhlərin yazıblar. Günelin fotoğrafları izləyicilər tərəfindən çox bəyənilib. Sənətçinin yepyeni çox bəyənilən fotoğrafların sizlərə təqdim edirik. Buyurun izləyin, xoş izləmələr.